1 iyul tarixindən karantin rejiminin qaydalarına riayət etməklə şənlik mərasimlərinin keçirilməsinə icazə verilir. Toylar COVID-19-un profilaktikasına dair metodiki göstərişlərdə müəyyən olan tələblərə uyğun təşkil edilməli, qonaqların ümumi sayı 150 nəfərdən çox olmamalı və şənlik mərasiminin keçirildiyi məkan sahəsinə nəzarətlənməklə hər bir zal üzrə qonaq tutumu müəyyənləşdirilməlidir. 50 nəfərə qədər şəxsin iştiraki ilə təşkil olunan şənlik mərasimlərində tibbi maskadan istifadə məcburidir və COVID-19 pasportunun təqdim olunması tələb olunmur. 50 nəfərdən 150 nəfərə qədər şəxsin iştiraki ilə təşkil olunan şənlik mərasimlərində iştirak edən yaşı 18-dən yuxarı bütün qonaqların COVID-19-a qarşı tam peyvəndi və ya COVID-19 pasportu olmalıdır və bu zaman qonaqlar üçün tibbi maskadan istifadə məcburi deyil. Restoran sahibi tərəfindən tədbirzalları, onların tutumu və çalışan işçi heyəti barədə məlumat müvafiq icazə.egov.az portala daxil edilməlidir. Tədbirin tarixinə ən azı 5 gün qalmış tədbirin keçirilmə tarixi başlama və bitmə vaxtı qonaq sayı barədə məlumatlar portala daxil edilməlidir. Burdan qeydiyyata salınmayan və vəfiki məlumat daxil edilməyən tədbirlərin keçirilməsi qadağandır. Portal 26 iyun tarixi ilə etibarən aktiv ediləcək. Mühür səlahiyyətli şəxs, yəni məkanın ə, rəhbəri şəxs və sistemə asan loqin və ya elektron imza ilə ilk növbədə daxil olur. Sistemə daxil olduqdan sonra ilk öncə o əməkdaşları haqqında məlumatı tə, ə, qeyd edir, icazələrinə daxil edir. Əməkdaş haqqında məlumatları qeyd etmək üçün orada mə bunduki əməkdaşlar əmək müqaviləsi və ya xidmət müqaviləsi ilə işləyə bilər. Əmək müqaviləsi ilə işlədikdə bu zaman əməkdaşın ə, fin nömrəsi daxil edilir. Xidmət müqaviləsi ilə işlədikdə isə həmin əməkdaşın vən məlumatları və eyni zamanda fin məlumatları daxil edilir. Ə, növbəti mərhələdə əməkdaşın məlumatları daxil edildikdən sonra onun aidiyyəti üzrə məlumatları Nazirlər Kabinetinin qərarına əsasən yaşayış obyektlərinin işlə təmin olması, yəni ə, işlə təmin olması sədi ilə 80% əməkdaşının COVID pasportunun olmasını nəzərdə tutubdu. Həmçinin məkan sahibi ilə toy sahibə arasında iltizam sənədi imzalanmalıdır. Bu karantin qaydalarına riayət olunması üçün müştərək məsuliyyəti nəzərdə tutan hüquqi əsasdır. Bu sahədə nəzarəti təmin etmək məqsədi ilə müntəzəm yoxlamalar aparılacaq. Monitorinq qrupları Daxili İşlər Nazirliyinin, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin və iqtisadiyyat yanında Dövlət Vergi Xidmətinin nümayəndələrindən ibarət tərkibdə təşkil olunacaq. Qida təhlükəsizliyi agentliyi tərəfindən də qeyd olunan məsələlərlə əlaqədar olaraq monitorinq tədbirləri həyata keçiriləcəkdir və monitorinq tədbirləri çərçivəsində ə, operativ qərargah tərəfindən qoyulan tələblər, həmçinin bu sahədə ictimai yerləşmə məsələləri sayəsində qəbul edilmiş müvafiq qərarlar, təlimatlar, sıxlıq normalarına əlaqədar olaraq tələblər yerində qiymətləndiriləcək. Personalın belə deyək ki, COVID pasportla maliyyə olub-olmaması, onların qoruyucu vasitələrdən istifadə edib-etməməsi, müəssəsənin özünün əks epidemiк tədbirlərlə əlaqədar olaraq gördüyü fəaliyyət, gördüyü işlər əməkdaşlar tərəfindən, əməkdaşlarımız tərəfindən monitorinqi həyata keçiriləcəkdir. Qeyd etdiki, inzibati xətalar məcəlləsinə əsasən sanitar gigiyena və karantin rejimlərinin pozulmasına görə fiziki şəxslər 200 manatdan 400 manatadək, vəsifəli şəxslər 4000 manatdan 5000 manatadək məbləğdə cərimə edilir. Yaxud işin hallarına görə xətanı törədənin şəxsiyyəti nəzərə alınmaqla 1 ayadək müddətə inzibati həbs tətbiq olunur. Hüquqi şəxslər 5000 manatdan 11000 manatadək məbləğdə cərimə edilir. Pozuntu halı təkrar baş verdiyi təqdirdə şənlik mərasimi keçirilən müəssisənin fəaliyyətinin dayandırılmasına dair Qanunvericiliklə müəyyən edilən hallarda qərar qəbul edə bilər.